Biz hal-hazırda Sumqayıt şəhərində tanınmış jurnalist və bu yaxınlarda həbs olunmuş Şəfəq Ağacanın evindəyik. Mən Ağabala Eva, Xoşqədəm Məmməd qızı. Şəfəq Ağacanın anasıyam, bəli, anasıyam. Şəfəq xanım, belə deyək, jurnalist fəaliyyətində məşğul olurdu və onu həbs elədilər. Sizcə bu həbs nəyə görə idi? Bu böhtandır, şərdir. Bu, mən o həbsi inana bilmirəm, açıq. Siz inana bilirsinizmi ki, və yaxud da ehtimal edirsinizmi ki, Şəfəq xanım narkotik ittiham olunub və o narkotik satırmış? Ay oğul, sənə canım qurbanı, ola bilməz. Ola bilməz. Jurnalistə söz olar, narkotik olmaz. Su, mənim sözüm budur, mən ona inanmıram. Mən heç vaxtı da o tərbiyəni verməmişəm evladıma. Şəfəq xanımın jurnalist fəaliyyəsi nəticəsində həmən obyektləri çəkirdi və həmən obyektlərin yerləri və yaxud da onun arxasında duran iri ranqlı məmurlar göstəriş verdi Şəfəq xanımın həbs olunmasına. Ola bilər, ola bilər. Nə bilək, nəyin dalında nə yatır? Deyir o, qoyunun yanında quzu yatır. Amma indi quzunun yanında qoyun yatır. Bax, o bura gələn zaman, sizin evdə olan zaman və yaxud da zaman-zaman telefonla danışdığınız vaxtlarda sizə deyirdim ki, mənə hədə qorxu gəlirlər, filan videonu çıxart, filan yazını çıxart və yaxud da bu cür sözlər olurdu mu? Yox, onu o elə olurdu mənə deyirdi. Elə olurdu ki, görürdü mənim səhiyyətim pisdir. Yəni, mən xəstəyəm, həqiqətən xəstəyəm. O mənə çox demirdi, amma o axırıncı dəfə bu bilmirəm kimdir, bu millət vəkilidir, kimdir bilmirəm. Adil Əliyev. Adil Əliyev. Məhkəmə də oldu, qızım onu uddu. Amma onda onu bir maşınların hücum eləyib neçə saat saxlamışdılar. Nəyə? Nəyə görə, nə səbəbə onu mən bildim bir ana kimi çox pis oldum ki, bala, bir qadını niyə belə incidirsiniz, nə olar sənin qolun güclüdür? Başa düşdün, bilirdim bunları, amma çox naxdan, hamısına heç birinə inanmadım mən. Belə deyək də, düşünürsünüz kimi həmən o dediyiniz millət vəkili və yaxud da son zamanlar Şəfəq xanım həm də millət vəkilinin vətəndaşın torpağını aldığı, zəbd elədiyindən bağlı silsilə videolar verdi. Bundan da bunu həbsə zəmin yarada bilərmi? Həlbət ki, mən heç kimə inanmıram ki. İndi hal-hazırda həbs olan mənim uşağımdır. Mən inanmıram, bala. Həlbət ki, eləyərlər. O bir qadındır, zərifdir. Onun nə qolu, nə güc, onun bir qələmi var. O da yazır düzgünlüyü, çatsın mənim rəhbərimə. Allahın köməkliyi ilə də rəhbərlik ona kömək eləyəcək. Başqa nə ola bilər? O qadındır da. Qadına həlbət kimi zərbə olar, qolu güclü olar. O silah götürəndir, tank götürəndir. Bir qələmidir, bir yazısıdır. Bu da bunun işidir. Dediniz ki, ölkə rəhbərliyinin bundan xəbəri yoxdur. Bax, siz bizim televiziya vasitəsindən Şəfəq xanımın həbs olunmasına reaksiyanı hansı orqanlardan gözləyirsiniz ki, bu məsələ reaksiya versin və bu məsələ həllini tapsın? Mən heç bir orqanı demirəm, yuxarıda Allah, aşağıda mən prezidentimdən üzr istəyirəm, mən yalvarıram ona. Xanımına da, prezidentimə də, mən ondan başqa heç kimə inanmıram. Ölkədə azad mətubat, yəni media, azad media günü keçirilirdi. Bax, ondan bir gün qabaq da, elə həmən gündə Şəfəq xanıma 3 aylıq sanksiya verildi. Sizcə, yəni Azərbaycanda jurnalistlər necə fəaliyyət göstərməlidir? Yazırsa, düzünü deyirsə, həbs olunur. Düzünü deyirsə, göstərirsə, bu və ya digər ittihamlarla həbs olunur. Bunun axırı necə olacaq, necə görürsünüz? Amma oğul, düzün axtarsın, səmimi mən bir söz deyim. Mən dünənləri çox ürəklə baxdım, dedim yəqin ki, mənim uşağımı bu gün azad eləyəcəklər. Məhkəmədə? Hə, mətbuat günü idi. O xatirə, dedim, bu nahaqdır. Çox gözlədim, gözüm yolda oldu. Bax, səmimi deyirəm. Bax, bəyək dedin, indi mənim, dünəndən mənim ki, amma heç bir demədilər ki, təbrik eləyirik, belə bir xanım var idi. Amma qapalı... Məhkəmə aparadı. Məhkəmə apardı. Axı, məhkəmə qapalı ola bilməz, bu bir qadındır.
Nə qayırmışdı? Nə eləmişdi bu qadın? Nə bilirim ki, mənim axı uşağım nəyini, belə heç nə görməmişəm uşağımı. Nə bilmirəm nəyə görə onu ora qoyublar, nəyə görə orada saxlayıblar, mənim ondan xəbərim yoxdur bala. Nə xəstəliyi var? Yəni... Onun indi bu saat qanın üstündə gedib analiz verib, ağ qan hüceyrəsi qırmızıdan çoxdur, yeyir. 30% qanı var mənim qızımın, orqanının biri yoxdur. Anemiya xəstəliyi çəkir, yoxsa anemiyadan, leykoz? Anemiyadan. Hər ikisi var onda. Yaman gündədir mənim. Diagnoz nə qoyulub? Leykoz qoyulub yoxsa anemiya? Heç deyirəm, gördüm ki, mən o həkimə getdi, bilirdim qan azlığıdır. Cavabı aldı, nədir, oxuyum, görüm, nədir. Heç qoydular, uşağıma basınlar ona. Dünən məhkəmədən çıxarkən Şəfəq xanım dedi ki, mən həbsimə etiraz olaraq, qanunsuz həbsimə etiraz olaraq azlıq aksiyasına başlayıram. Həm də bu tərəfdən bu cür bir xəstəlik necə olacaq bunun axırı? Siz nə düşünürsünüz? Pis olacaq. O xəstədir. Mən onu nə deyə bilərəm ki? Onu bir Allah bilir. Həm də aclıq aksiyası. Aclıq aksiyası əlbət kimi qorxuludur. Aclıqla qansız adam necə olar? Savadlı oğlansan sən. Yəni, belə deyək, Şəfəq xanıma bir şey olarsa, bunun məsuliyyətini kim daşıyır? Kim daşımalıdır? Məsuliyyətini mənim gənə rəhbərim. Mənim uşağımı nahaq yerdən niyə salıblar ora? Nə olar bir maraqlananda? Mənim nazirim var, mətbuatın naziri var. Nə olar ki, bir nə olar maraqlananda bir gəlin xeylağın, iki uşaq anasın, bir ananın fəryadına nə olar səs versinlər mənə? Oğul içim doludur, amma mənə lazımdır, mənə lazımdır uşağım çıxsın. Şəfəq xanım izləyicilərinə və yaxud da ölkədə fəaliyyət göstərən hüquq təşkilatlarıdır, insan haqları təşkilatlarıdır və ictimai nümayəndələrdir. Bunlara nə demək istəyirsiniz? Qeyri-hökumət təşkilat rəhbərləridir. Onlara deyirəm ki, hamısı mənim uşağımdan saf niyyətlə yaxşı dəstək olsunlar, yanında olsunlar, nə olar ki, indi söz azadlığıdır demirsin, ona nə olar kömək olsunlar. Dəstək istəyirəm, heç nə, ancaq dəstək, xalqımdan da. Bütün hamıdan dəstək istəyirəm, bala. Beləsindən tutmuş, hamısından dəstək istəyirəm. Mənim uşağımı nahaqdan basıblar ora. Amma mən uşağımı nə görə bilmirəm, bunu yenə deyirəm, nə bilmirəm nədir. Nəyə görə oradadır, kimdir günahkar, niyə görə mənim uşağımı tutalım bir xəstə çağırıbsa, bu gedib, bu xəstənin yanına çıxmamış mənim uşağımı niyə basmışsınız, haradaydı o maşın bir dəqiqədə gəldi apardı, bu nə deməkdir? Söz gəzir ki, xəstə demişkən, söz gəzir ki, belə bir, onun Şəfəq xanımın yanında olanlar da belə bir informasiya verir ki, elə Şəfəq xanımın üzünə duran onun həkim apardığı şəxs olubdur. Bunu bilirsinizmi siz? Eşitdim, mən də elə şokdayam ki, bu nətər xəstədir ki, bu çağırmısan, sənin bu telefonu yoxdur, bu zəng eləmirsən ki, gəmənə, bu da həkimlə danışıb başqa yerə. Bu heç gedib deyir, ora çıxmayıb, axı, mən Şəfəqi görməmişəm, mən də qulaq sözü oluram, mən oradan buradan getmişəm, orada eşitmişəm. Ki, bu heç gedib ora çıxmayıb, plakanda bunu saxlayıblar. Nətər olur da bu, nətər üzə durmaq olur, nətər şərqaradır bu. Bir şey deyim sizə, bax, diqqət çəkən bir məqam var ortada. Həmən o deyilən adam, yəni xəstə dediyimiz adam... Mən elə belə deyirəm versiyanı, mən uşağımı görməmişəm, övladımdan xəbərim yoxdur. Bilirəm, belə bir versiyadan da daha doğrusu qıraqdan bir adam deyilmiş. İllərdən aylar öncə Şəfəq xanımın yanında çalışmış və onunla bir yerdə əməkdaşlıq edən adamıymış. Siz düşünürsünüzmü ki, əvvəldən onun yanına... Bunu yerləşdiriblər ki, bu cür situasiya yanansı, vəziyyət yanansı. Mən indi heç kimə inanmıram. Bu yaşımda şəxsən. Mənim o övladım da olsa, mən inanmıram. İnanmıram, heç kimə inanmaq yoxdur indi. Yəni, öncədən yerləşdirə bilərdi bu adam onun yanına ki, bu vəziyyət yanansı. Yerləşdirsə də düzünü görəydi, o nə gördü orada, nə inədi. Bu yalandan elədilər bunu. Nə olar? Əlbət kim olar? Mən nə biləm, mən nə tanıyıram? Bax, Şəfəq xanım həbs olunarkən onun yanında onunla çalışan şəxs və yaxud da o xəst adam deyək yanında, o da bir zaman yanında çalışıbdır. Onlar niyə sərbəst buraxılıbdır?
Yəni onlar niyə həbsdə deyil? Hələ mən onu demişəm. Sındaqı niyə cəlb olunmuyor onlar? Sizcə nə bilmək olar mı? Sizin düşüncəniz nədir bu? Mənim düşüncəm odur ki, burada düzgünlük yoxdur. Əm saxlayırdı, hamısını saxlayırdı. Günahkar idi, hamısını saxlayırdı. İkinci də bir də var oğlum. Bu hər yer kameradır. Bu balnisan həyətin şişirdiblər belə elə. Bu kameradır hər yer. Getsinlər, baxsınlar da siliblər kameranda. Kim hara getdi? Kimə nə verdin, nə göstərdi? Bu kamera var, hər yer kameradır oğlum.